Vaxtınız xeyir olsun. Saatlarınız 17:00-u göstərir. Bu isə o deməkdir ki, Səhiyyə televiziyasında xəbər vaxtıdır. Ümumilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunmuş minimal və individual ginekologiya beynəlxalq elmi praktik konferansı bugün açılış mərasimini keçirilib. Tədbirdə nələrdən danışılıb, tibdəki hansı yeniliklərdən söhbət açılıb, nələr müzakirə olunub, Fərid Yusifdən eşidək. Ümumilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş minimal və endovirusual ginekologiya beynəlxalq elmi praktiki konferansının açılış mərasimi keçirilib. Moskva Dövlət Tibb Universitetinin və Bakı Sağlamlıq Mərkəzinin birgə təşkilatçılığı ilə keçirilən konferansda əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Ulu öndər Heydər Əliyevin və ərazi bütövlüyümüz uğrunda canından keçən qəhrəmanların əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Daha sonra ümumilli liderə həsr olunmuş video çarx nümayiş etdirilib. Ölkəmiz dünyada layiq olduğu mərtəbəyə ulu öndərin uzaq görənliyi, müdrikliyi, qətiyyəti, dəmir iradəsi, zəngin dövlətçilik təcrübəsi sayəsində yüksəlib. Ulu öndərin zəhmətləri nəinki ölkəmizdə, eləcə də dünyada layiqincə qiymətləndirilib. Konferansda müasir Azərbaycanın xilaskarı və memarı olan Heydər Əliyevin bütün fəaliyyətinin məqsədindən bəhs edildi. Nəzərinizə çatdıraq ki, Ulu Öndərin əsas məqsədlərindən biri də Azərbaycanın müxtəlif sahələrdə ehtiyac duyduğu nadir ixtisaslar üzrə mütəxəssislər ordusunun yaradılması idi. Odur ki, həmin dövrlərdə mindən çox azərbaycanlı gənc respublikadan kənarda SSR-nin və başqa ölkələrin məşhur ali təhsil müəssisələrinə təhsil almağa göndərilib. Qeyd edək ki, 10 ildən çoxdur ki, Milli Onkologiya Mərkəzində baş boyun cərrahiyyəsi şöbəsində fəaliyyət göstərir. Milli Onkologiya Mərkəzində akademik Cəmil Əliyevin rəhbərliyi altında il ərzində 160 minə qədər xəstə müayinədən keçir. Mərkəzdə 6 mindən çox əməliyyat, ən müasir şua terapiya və kimyoterapiya müalicəsi aparılır. Hazırda ölkəmizdə Azərbaycan Diplomatik Akademiyası Lomonosov adına Moskva Dövlət Universitetinin Bakı filialı, Azərbaycan-Fransız Universiteti, 1-ci Moskva Dövlət Tibb Universitetinin Bakı filialı kimi nüfuzlu universitetlər yaradıldıqdan sonra gənclərimiz elə vətənimizdə mükəmməl təhsil ala bilirlər. Bugünkü konfransın həkimlərin öz peşəkarlıqlarının təkmilləşdirilməsi istiqamətində önəmli rol oynayacağını, onların müasir müalicə protokolu ilə tanış olmasına və həmkarları ilə təcrübə mübadiləsi aparmasına imkan verəcəyinin əminliyini ifadə edildi. Ginekologiya sahəsindəki ekspertlərlə mama ginekologiyanın müasir problemləri, onlara yanaşma mövzusunda ətraflı müzakirələr aparılacaq və bu aparılan müzakirələrlə yanaşı həm də canlı əməliyyatxanadan tədris əməliyyatları həyata keçiriləcək. Ekspertlərin ən çətin vəziyyətlərdə yanaşmaları haqqında həm Azərbaycan həkimlərinə, həm rezidentlərə məlumatlar veriləcək. Əlbəttə ki, bütün bunlar Azərbaycanda həyata keçirilən səhiyyə islahatlarının bir parçasıdır deyə düşünə bilərik. Çünki ölkəmizdə bildiyimiz kimi son 3 il içərisində həyata keçirilən xüsusən icbari tibbi sığortanın həyata keçirilməsi ilə birlikdə ciddi səhiyyə islahatları həyata keçirilir. Əlbəttə ki, bu səhiyyə islahatları həyata keçirildiyi müddət içərisində var olan problemlərimizi daha aydın bir şəkildə görmək və bu problemlərlə mübarizə yollarının aparılması üçün məhz bu şəkildə ortaq toplantılara və beynəlxalq konferanslara daha çox ehtiyac duyulmaqdadır. Bugün təbii ki, hər birimizin bildiyimiz kimi 2023-cü il ümumilli liderimiz Heydər Əliyev ilə elan edilmişdir. Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə ölkəmizdə hər bir yerdə müxtəlif sahələrdə elmi praktik konferanslar, tədbirlər keçirilir. O cümlədən də Sesinov adına Moskva Dövlət Universitetinin Bakı filialı və Bakı Sağlamlıq Mərkəzinin birlikdə təşkilatçılığı ilə 3 istiqamətdə, mama ginekologiya sahəsində 3 istiqamətdə konferans keçirilir. Bu konferans qeyd etdiyimiz kimi mamalı ginekologiyanın bir çox sahələrini əhatə edəcək. Hal-hazırda Azərbaycandan 300-dən yuxarı canlı qatılmış həkimlər var. Сегодня при посещении такой конференции удивляет уровень организаторских моментов. Очень рады посещению. И сама конференция на высшем уровне в данный момент проходит. Мы очень рады. Спасибо за приглашение.
Qeyd edək ki, Azərbaycanda keçirilən səhiyyə islahatları tibb işçilərinin üzərinə böyük məsuliyyət düşdüyünü, dövlətin siyasətinə dəstək vermək üçün görüləcək işlərin çox olduğu bildirilib. Ölkəmizdə keçirilən belə konfranslar da bu istiqamətdə uğurlara nail olmaq, bilik və bacarıqlarımızı artırmaq, öyrənməklə yanaşı öz bacarıqlarımızı dünyaya göstərmək üçün bir vasitədir. Konfransa ölkəmizdən 300-dən çox həkim qatıldığı diqqətə çatdırılıb. Tədbirdə Azərbaycanla yanaşı Almanya, Fransa, İtaliya, Bəhreyn, Türkiyə, Rusiya, Gürcüstan, Qazaxıstan, Özbəkistan, Qırğızstandan da nümayəndə heyətləri, həkimlər, alimlər iştirak edirdi. Tədbir panel sessiyalarıyla davam etdi. Fərid Yusif, Səbuy Mustafayev, STV Xəbər. Və günəş ləkəsi arxipelaqı üzünü yerə çevirib. Belə ki, heliofiziklər bildirirlər ki, noyabr ayının 18-də günəşin şimal şərqində peyda olan bir qrup günəş ləkəsi yerə doğru çevrilir. İndiyə qədər onlar böyüyüb, çoxalaraq artıq 200 min kilometrdən çox uzanan günəş ləkəsi arxipelaqı əmələ gətiriblər. Onun üzərində bizimki kimi 15 planet asanlıqla yerləşə bilər. Mütəxəssislərin fikrincə 10 ildən artıqdır ki, onlar bu halı müşahidə etməyiblər. Bu fenomen növbəti 2 həftə ərzində gözlənilən müxtəlif gücə malik bir sıra maqnit qasırğalarının baş verməsi təhlükəsi yaradır. Günəş ləkələrinin çoxluğu günəş fəaliyyətinin 11 illik dövrünün maksimumuna yaxınlaşmasının əlamətidir. Bu hadisə artıq 25-ci dəfədir ki, müşahidə edilir. Bütün günəş arxipelaqının ləkələrindən lərzəyə gəlir, seismik dalğalar onun üzərindən keçir. Ləkələrin özləri kosmos 64 min kilometr yüksələn və ondan qopmaq üzrə olan günəş materiyası halqaları saçır. Arxipelaqda artıq müxtəlif dərəcələ 20-yə yaxın püskürmə baş verib. Bunlar hələ ən güclüsü deyil, amma güclü püskürmələr, necə deyərlər, hələ yoldadırlar. Axı bu mənada ləkələr qrupları ən təhlükəli hesab olunur. Onlar nə qədər geniş və çox olsalar, yer kürəsi üçün xoşagəlməz hadisələrin güclü alovlanmalar, geniş miqyaslı taş püskürmələri və güclü günəş küləyinin baş vermə ehtimalı bir o qədər yüksəkdir. Alimlər yaranan arxipelaqı keçən əsrdə günəşin dərinliklərindən üzə çıxan və Carrington hadisəsi adlanan hadisəyə səbəb olan arxipelaqla müqayisə ediblər. Belə ki, 1859-cu ilin sentyabrında astronomik standartlara görə bu yaxınlarda İngiliz astronomu Richard Carrington'ın günəşdə bir çox qeyri-adi böyük ləkələr görüb və bu ləkələr gözqamaşdırıcı bir parıltı ilə parlayıb. Və bu materialımızda isə Şahnun Qasımova epilepsiyadan danışacaq. Epilepsiya kimlərdə müşahidə olunur və ümumiyyətlə epilepsiyadan qurtulmaq mümkündürmü? Epilepsiyası olan insanlara ilkin yardım olaraq hansı yardımları, hansı köməkliyi göstərmək olar? Şahnun deyəcək. Ölkəmizdə epilepsiyadan əziyyət çəkənlərin sayı 50 mindən çoxdur. Bunu SVY müsahibəsi zamanı uşaq nevroloqu Kamran Salayev bildirib. Həkimin sözlərinə görə, Azərbaycanda epilepsiya xəstəliyi xüsusən gənclər arasında geniş yayılıb. Epilepsiya beyindəki neyronların anidən və nəzarətsiz şəkildə boşalmasına deyilir. Bunun nəticəsində xəstədə qeyri-iradi qıcolmalar, duyğu və şüurda dəyişikliklərə rast gəlinir. Bu xəstəlik tutmalar şəklində baş verir. Həkimin sözlərinə görə, epilepsiya xəstəliyini həm dərman, həm də cərrahi üsulla aradan qaldırmaq mümkündür. Bəs epilepsiya hansı halda müalicəyə tabi olunur? İstənilən növ tutma, ya epilepsiya da bildiyiniz kimi növlərin çoxdur, yəni tutmalar hər cür ola bilir. Əgər tutmalar iki dərmana tabi olunmasa, onlar tabi olunmayan tutmalar deyir və iki dərmana tabi olunmayan tutma, üçüncü, dördüncü və s. dərmanlara tabi olmaq şansı çox aşağıdır və o rezistent xəstələr uzun illər tutmalardan əziyyət çəkir. Tutmalar həm böyük tutmalar bildiyimiz generalizə tonik, klonik tutmalar ola bilir, həm kompleks parsial tutmalar ola bilir, yəni onları birləşdirən dərmana tabi olmamaqdır və bu rezistent epilepsiyanın təməli təşkil edir. Bəzən ətrafımızdakı insanlarda, evdə, yolda, avtobusa gedərkən tutma halları baş verir. Bu vaxt hər birimiz bu insanlara yardım etməyə çalışırıq. Nevroloq bildirir ki, tutmanın qarşısını almaq mümkün deyil, amma yardım zamanı nəyi edib etməyəcəyimizi bilməliyik. Əgər tutma baş verirsə və xəstə huşunu itiribsə, çünki bəzi tutmalarda huş üstündə olur, əgər huş itiribsə xəstə yerdədir, məsəl üçün böyük tutma uşaq xəstə yerdə çapalayır, ilk növbədə dilini çıxartmaq və ya ağzını açmaq cəhdlər çox zəifdir. O daha böyük bir problemlərə, məsəl üçün xəstəni qustura bilərsiniz və s. problemlərə gətirə bilir. Xəstəni böyür üstə qoyun, üzünü biraz aşağı çevirin ki, ağzındakı
tüpürcək və ya ağzında bəlkə yemək və ya nəsə qalıbsa, o yerə düşə bilsin. Başını qoruyun, yəni yumuşaq bir şey başının altına qoyun və təcili şəkildə təcili tibbi yardıma müraciət edirsiniz. Əgər telefon varsa, kimsə telefonu videoya çəksin, çünki tutmanın sonra həkimə göstərmək üçün vacib ola bilir və saata baxmaq lazımdır ki, tutma nə qədər edir. Əgər emergency medicine varsa, yəni əgər xəstədə hansısa dərman var ki, o vəziyyətdə vurulacaqsa, onun ailə üzvləri adətən bilir və onlar onu vurur. Həkimin sözlərinə görə, xəstələrin böyük əksəriyyəti dərman və pəhrizlərlə müalicə oluna bilər. Xəstəliyin ciddiliyindən danışan Kamran Salayev deyir ki, epilepsiya hətta ölümə də səbəb ola bilər. Uzun müddət çəkən epilepsiya tutması epileptik statusdur və bu təbii ki, təcili bir vəziyyətdir. Amma ümumi baxsaq, yəni bir çox epilepsiyalarda o qorxu yoxdur. Yəni xüsusən genetik epilepsiyalarımız var, hansılar ki, biz bilirik ki, müəyyən yaşa qədər davam edib və keçəcək. O pasientlərə biz rahat şəkildə izah edirik ki, burada proqnoz çox müsbətdir, yəni biz heç narahat deyilik. Digərlərdə isə tutmalar o qədər də ağır deyil, amma dərman müddəti ömürlük ola bilir. Yəni, bəli, bir dərmanla tutmaların kontrolu ala bilirik, amma müalicə müddəti 10-20-30 ildə davam edə bilir. Ona görə təbii ki, ciddidir, yəni bir adam bir dərmanı 25-30 il ərzində içəcəksə, biz o xəstəliyə heç bir şəkildə bu yüngül bir xəstəlikdir deyə bilmək. Amma təkrar deyirəm, əksər xəstələrdə müsbət nəticəyə nail olmaq mümkündür. Mütəxəssislər bildirirlər ki, epilepsiya xəstələri pilot, üzgüçü, cərrah, sürücü kimi vəzifələrdə çalışa bilməzlər. Onlara kəsici və deşici aparatlarla çalışmaq olmaz. Həmçinin bu cür xəstələr iş yerindəki həmkarlarını xəstəliyi ilə bağlı məlumatlandırmalıdırlar. Şahnun Qasımova, Tapdıq Afədoğlu, SV Xəbər. Və davam edək maraqlı bir xəbərlə, belə ki, Antalya'da baş verib balıqçının toruna insan üzlü balıq düşüb. Qırmızı və yaxud da qızıl balıq yox, elə insan üzlü balıq. Antalyanın Manavqat rayonunda dəniz sahilində balıqçının toruna xalq arasında görünüşünə görə insan üzlü balıq kimi tanınan tülkü köpək balığı və yaxud da saban balığı deyirlər buna. O düşüb. Balıqçı nəsli kəsilməkdə olan balığın uzunluğunu və çəkisini ölçdükdən sonra dənizə buraxıb. Belə ki, 1 metr 70 santimetr uzunluğunda olan balıq dənizə qayıdıb. Elmi adı Alopias vulpinus olan balığın həddindən artıq ovlanma və balıqlama sayının azalma səbəbindən populyasiya səviyyəsi aşağı düşüb. Xüsusilə Şərq Aralıq dənizində görülən bu növ nəsli kəsilməkdə olduğu üçün Dünya Təbiət və Təbii Sərvətləri Mühafizə Birliyinin qırmızı siyahısına salınıb. Türkiyəli Profesor Mehmet Gökoğlu balığın qırmızı siyahıda kritik səviyyədə olan növ olduğunu bildirib. Yalnız Şərqi Aralıq dənizində görünməyə başlayıb, çünki Aralıq dənizinin digər bölgələrindən yoxa çıxıb. Ovlanması tamamilə qadağan edilən növlərdəndir deyə o bildirib. Türkiyədə sahillərdə çox nadir hallarda rast gəlinir deyə Gökoğlu bildirib. Mən etiraf edeyim ki, mən olsaydım yiyərdim, pişirib yiyərdim. Bax belə saat 19-da yenidən görüşəcəyik, özünüzə və yaxınlarınıza yaxşı baxın.